Bir zəng edək. Bir çörək pişirən xanım var təndirdə. Qoşaq birbaşa efirə, bir baxın görün Elgin nələr eləyir. Qoşun, uşaqlar, yığın birbaşa, amma çağırmağı da burada olsun. Və harada işləyir xanım, onu bilim. Təndirdə, Dərnəgül tərəfdə təndir pişirir, satır. Aha. Və yaşlı xanımdır, adı da Validədir. Yaxşı. Onsuz da gecişmədir, hətta o izləmir onsuz da bizi bu dəqiqə. Qoşun, Lalə. Sakin, heç kim var. Musiqini saxlayın. Adı xanım təndir. Alo. Alo. Bəli. Bacı, salam. Əli, həməşə özüm gəlib alardım çörəyi. Dünənləri yoldaşımı göndərmişəm. Ay bacı, o nə çörəkdir sən Allah vermişsiniz bu kişiyə? Deyirəm, sənin gözün görmür, bunun altı ünlü xəmir yanıb, yapışıb. Bunu düzəməli çörək verərdin də bacına. Hatta mı olur bu? Ha? Hatta mı olur? Dünən. Dünən yanıq sürəmiz olmayıb, baxı, xəmir sürəmiz olmayıb. Valla yanıq olmayıb, yapışıb, yiyə də bilmədik. Mənə də mədəm xəstədir, bəs ha demişdim axı, valide bacı, mənə normal çörək ver də. Sən kimsən bacı, mən deyəm, həm növrəm sən. Tənzilədir, mən üzdən görsən tanıyarsan. Kimsən? Bacı, valla sənin bir şey yox deyəm, mən özüm əlimi attım, götürdüm. Yəni, indi evdə mübahisəsi üçün mən bir ayaqdan deyirəm, zəhvurma elə deyir, yox, zəhvurub sözümü deyəcəm. Qadındır, evi yoxdur. Şey, zəd eləmə. Yaxşı? Bayramın da mübarək olsun. Sağ ol, qardaş, sağ ol. Alo. Bəli. Xanım, üzr istəyirəm, mamayla papadı, biraz mübahisə eləyiblər. İndi çörəkdir, evi yox. Amma eləməyin də, siz də çalışın elə şeylə eləməyin. Mən bunları bir ayaqdan sakitləşdirəmirəm. Mən burada heç sizə nömrə verməm, mən təsəbbüsə. Ay qız, bacı, özün vermədin maki, zəhvur qabaqçadan. Çörək hazır olanda gəl götür. Hə, yaxşı, oldu, bu səbəcəmi yaxşı çörək verərəm. Hə, əvvəl müraciət eləmiş, nə mənə təndir üçün, nömrəni vermişdim. Hə, yaxşı, oldu. Ay, Validə xanım. Bəli, işdirəm. Canlı yayımdasan, hər vaxtın xeyr olsun. Elgün idi zarafat eləyən səninlə. Ay, sən nə deyim mən? Necə? Canlı yayımdaydın. Təbrik edirəm, bayramı mübarək canlı yayımdasan, çox şey danışma. Amma bir təbriklər al, danışan da səninlə Elgün idi, ha. Təbrik edirəm mən də, bayramımızı təbrik edirəm. Neçə belə bayramlara çıxasınız? Sağ olun, Allah razı olsun, çox sağ olun. Sağ olun.